Prokurorluq yeni Gəncə Tibb Mərkəzindəki ölüm faktına niyə hüquqi qiymət vermir? Şikayət. Xəbər verdiyimiz kimi Ramiz Mehdiyevin kürəkəni, keçmiş millət vəkili İlham Əliyevə məxsus olan Yeni Gəncə Tibb Mərkəzində həkim səhlənkarlığı Mingəçevir şəhər sakini 1961-ci il təvəllüdlü Yusifova Dilşad Cahangir qızın ölümünə səbəb olub. Ancaq sözü gedən ölüm işi ilə bağlı 08 aprel 2022-ci il tarixdən Gəncə şəhər prokurorluğu tərəfindən aparılan istintaq araşdırmaları isə hələ ki heç bir nəticə verməyib. Mərhumun övladı Zeynalova Qənifə Üzeyir qızı isə üzləşdiyi haqsızlıqla bağlı müvafiq qurumlara müraciət ünvanlayıb. O ümid edib ki, bəlkə aidiyyatı qurumlar və nazirliklər onun səsini media vasitəsilə eşidir.